Bazar günü olmasına baxmayaraq, Sabunçu rayon Dövlət Yol Polis Şöbəsinin əməkdaşları çimərlik ərazilərində xidməti davam etdirirlər və əraziyə cəlb olunan əməkdaşlar sıxlığın, tıxacın qarşısını almaq üçün burada nizamlayıcı qismində iştirak edirlər. Ərazidə həddindən artıq maşın var, çünki temperatur 4 dərəcə artıq göstərir və buna görə də maşınların sayı həddən artıq çoxdur və bu proses axşam saatlarında da davam edəcək düzü şəhər istiqamətinə. Həm də ərazidə Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin əməkdaşları da var. Birlikdə təhlükəsizliyi təmin edirlər, eyni zamanda çimərliklərə daxil olan, çimərliklərdən çıxan sürücülərlə təbliğat xarakterli söhbətlər aparılır, onların spirtli içki qəbul edib etməməsi yoxlanılır və çimərliyə daxil olan sürücülərə də ilk növbədə spirtli içki istifadə edib avtomobili idarə etməmələri tövsiyə olunur. Eyni zamanda çimərlik ərazisində avtoxuliqanlıq etməsinlər, təlimlər keçməsinlər. Çox təəssüf, bəzi insanlar az yaşlı uşaqlara məhz çimərlik ərazilərində maşın sürməyi öyrədirlər və qumluq ərazilərdə insanların həyatına təhlükə yaradırlar. Bunun qarşısını almaq üçün burada həm təhlükəsizlik təmin olunur, həm də təbliğat aparılır. Allah canlarını sağ eləsin. Yəni, həqiqətən də əziyyət çəkirlər. Xidmətlər uğurlu olsun. Respektor Ahmadov, yolda sözü siz, simali arasına daxil olursunuz. Xahiş edirəm, spitsi içi qəbul edib, son arxasını keçməyin. Axşam siz simali arasına geri qayıdarsan, biz yoxlanışı aparacaq. Bir də xahiş edirəm, avtomaşını əzəsi uşağa həvalə etməyin. Təlimdən istifadə eləməyin. Digər simalik arasında istirahat edən vətəndaşların dinçini pozmayasınız. Çox sağ olsunlar, yolu daim açırlar. Yani, size verilen tövsiyeleri de unutmazsınız. Yani. Oldu, bir problem yoktu. Hoş durayetler. Sağ ol. Buyurun, sağ ol. Bizə göstəriş verib ki, dənizdə düşərkən sürücülərə məlumat verir ki, içkili istifadə edib, içki içib dənizdən çıxmasınlar. Avtoxuliqanlıq eləməsinlər, narahatçılıq yaratmasın cəmaata. Çox razıyam. Allah hər birin qorusun. Allah Azərbaycan polisini qorusun. Əziyyət çəkirlər. Oradan da yəni necə deyim? Allah olan xidmətlərini necə deyim, başa zəng eləsin. Uğurlu xidmətlər arzu edirəm. Yəni əziyyət çəkirlər oradan xalq üçün. Yəni həmişə mən dəyərləndirmişəm. Yaxşı var polisdə. Çox sağ ol. Bilirsiniz ki, yay mövsümü başlayıb, insanlar dənizlərə gəlirlər istirahət məqsədi ilə. Biz də əlimizdən gələn eləyirik onların istirahətində maniyə yaranmasın. Sağ olsun dövlətimiz, dövlətimizin polisləri, əlahiddə teyib polis alan əməkdaşları bizə köməkliyə edirlər. Yol patrul xidməti əməkdaşları bizə köməkliyə edirlər.